Mizan Maarif Merkezi təqdim edir. Mesopotamiyanın digər tərəfində 1145 il öncə Şərqi Roma Bizans İmperiyasının sarayında mühüm bir hadisə baş verməkdədir. Salam olsun Romanın kralına və dünyanın ən yaxşı babasına. Kralın ən əziz nəvəsi olan Məlikaya da salam olsun. Roma şahzadəsi. Bayaqdan hardasan? Hara yuxa çıxmısan? Mən getmişdim əskər ovlamağa. Təhlükə! Roma şahzadəsinin yuxusu ilə başlayan, enişli yoxuşlu həyatını sərgiləyən hekayə. Şahzadə barədə nigaran. Onda sən aşiq olmuşsan. Səncə yuxumun yozumu nə ola bilər, hə? Özü də toy mərasiminin gecəsi. Anacan! Əgər şahzadə evlənsə, sarayı tərk edib gedəcək. Siz də and içirsinizmi ki, cənab Kratosdan heç vaxt ayrılmayıb, ömrünüzün sonuna dək onun yanında olacaqsınız? Atəş! Olduqca həyəcanlı və cəlbedici bir hekayə. Roma şahzadəsi. Mizan Maarif Mərkəzinin təşəbbüsü ilə uşaqlarınıza rahatlıqla təqdim eləyə biləcəyiniz animasiya filmi. Bir dəqiqə, dayanın! Bu kimdir belə? Biz isə Roma İmperiyasının rəhbərliyinin bir addımlığındayıq. Qorxuna qalib gəlməyi bacarmalısan. Bir dəfə dedim axı. Mən heç kimdən və heç kədən qorxmuram. Bu və digər animasiya filmlərinə sponsorluq eləmək istəyənlər ekranda göstərilən nömrə ilə əlaqə saxlaya bilərlər.